Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçıları salamlayırıq. Sayca 9-cusu reallaşan Qlobal Bakı Forumunun panel müzakirələri davam edir və artıq ikinci panel müzakirəsi bitdi. Məhz ikinci panel müzakirəsinin əsas mövzusu insan hüquqları, demokratiya və 21-ci əsrin yeni çağırışları idi və bu panel müzakirəsində insan hüquqlarına dair bir sıra önəmli məsələlər qaldırıldı, müzakirə edildi və panel iclası Robert Kennedy adına İnsan Hüquqları İnstitutunun prezidenti Kerry Kennedy'nin moderatorluğu ilə keçirildi və hazırda mənim yanımda ilə Kerry Kennedy'dir və istəyərdim ki, məhz tədbirlə bağlı, eyni zamanda müzakirə edilən məsələlərlə bağlı ondan soruşum. Good day, I would like to ask you about the forum and sometimes ago and human rights problems in this were discussed in the forum. What do you think about it? Well, today we were talking about at the forum we're talking about human rights, and the first line of defense is the protection of civic space. That's the ability of journalists like you, human rights defenders, opposition, political figures, and non-governmental organizations to criticize the government without fear of reprisal. So many journalists face imprisonment or torture or death just because they're reporting the truth or just because they're criticizing the government. And when that happens, you lose freedom of expression, you lose the ability to organize, and that's the start of the end of human rights. Thank you so much. Belə qonağımız bildirdi ki, məhz belə deyək də, insan hüquqlarının təmin edilməsində söz azadlığı vacibdir. Burada həm jurnalistlər, həm qeyri-hökumət təşkilatları, həm də ölkədə fəaliyyət göstərən müxalifət belə deyək rol oynayır. Məhz bunların söz azadlığı olmalıdır ki, insan hüquqları, insan azadlığı, ümumiyyətlə söz azadlığı təmin edilsin. Belə bu saata çatdırmaq istədiyimiz məlumatlar bunlar idi. Əlbəttə növbəti xəbər buraxılışlarında daha ətraflı məlumatlar verməyə çalışacağıq. Buyurun, söz yenidən sizdədir.